Çox sağ olun, hörmətli sədr. Çox aktual bir mövzudur. Dövlət suverenliyinin iqtisadi əsasları və iqtisadi müstəqillik. Bildiyiniz kimi, Azərbaycan Respublikası 91-ci ildə formal olaraq dövlət müstəqilliyini bərpa etsə də, həmin dövrdə bu müstəqilliyin iqtisadi əsasları kifayət qədər möhkəm deyildi. Nəinki möhkəm deyildi, bunu əngəlləyən qüvvələr də mövcud idi və onlar bilirdilər ki, müstəqil iqtisadiyyata sahib olan ölkə həqiqətən də doğrudan da tam müstəqilliyi quracaqdır. Ona görə də onlar SSR-dən asılı olaraq bir iqtisadiyyatı təşviq edirdilər. Hələ də belə qüvvələr var, son hadisələr də bunun bariz göstəriciləridir. Lakin ümummilli lider Heydər Əliyevin 93-cü ildə xalqın tələb və təkidi ilə ikinci dəfə hakimiyyətə qayıtdıqdan sonra ölkə xaosdan hüquqa, qeyri-müəyyənlikdən institusional idarə etməyə, nizamsızlıqdan dövlət intizamına balanslı keçid etdi. İlk növbədə dövlətin hüquqi əsaslarını möhkəmləndirərək Konstitusiyamızın 95-ci ildə qəbul olunmasına nail olundu. Və bu fundamental sənəd Azərbaycanın müstəqil dövlət kimi formalaşmasını və sistemli idarə etmə modelinə keçidini təmin etdi. Yeni konstitusiya yalnız siyasi sabitliyin təminatçısı kimi çıxış etmədi. Eyni zamanda iqtisadi azadlıqların hüquqi çərçivəsini müəyyənləşdirdi. Burada mülkiyyətin toxunulmazlığı, sahibkarlığın azadlığı, təbii resursların dövlətə məxsusluğu ilə yanaşı onların istifadəsində azad bazar mexanizmlərinin tətbiqini özündə etva etdi. Ümummilli lider Heydər Əliyev iqtisadi müstəqilliyin ideoloji seçim kimi deyil, milli suverenliyin qorunmasının əsas mexanizmi kimi qəbul edirdi. Ona görə də çıxışlarında deyirdi, Azərbaycan dövlətinin iqtisadi siyasəti Azərbaycanın iqtisadiyyatını bazar iqtisadiyyatı yolu ilə inkişaf etdirməkdən ibarətdir. Sahibkarlığın inkişafı bizim strateji yolumuzdur. Onun iqtisadi modelində azadlıq, nizam, intizamla eyni zamanda bazar münasibətlərində isə milli maraqlara, dövlət nəzarəti ilə vəhdət təşkil edirdi. Bu konseptual yanaşmanın ən parlaq təzahürü də bayaqda söylənildi, əsrin müqaviləsi oldu. Həmin müqavilə Azərbaycanın enerji potensialını beynəlxalq kapital və texnologiya ilə birləşdirməklə ölkəmizi qlobal enerji xəritəsinə daxil etdi. Ən mühüm isə iqtisadi müstəqilliyi real maliyyə resursuna, sərmayəyə və institusional inkişafın dinamikasına çevirməyə bacardı. Beləliklə, Heydər Əliyevin rəhbərliyi ilə iqtisadi müstəqillik dövlət müstəqilliyinin praktiki təminat forması kimi reallaşdı. İqtisadi azadlıq konstitusiyanın canlı prinsipi kimi yalnız hüquqi norma deyil, həm də iqtisadi sistemin real funksionallığını özündə göstərməli idi ki, bu da baş verdi. Bu azadlıqların strateji funksionallığını biz funksiyalarını aşağıdakı kimi qruplaşdıra bilərdik. Siyasi müstəqilliyin iqtisadi təminatı, enerji sektorunda suveren qərar vermənin əsası, ekoloji siyasətdə məsuliyyətli qərar vermənin zəruriliyi. Əgər bir dövlət enerji siyasətini beynəlxalq şirkətlər, ekoloji siyasətini isə donor təşkilatlar müəyyənləşdirərdirsə, bu formal müstəqillik ola bilərdi. Və ona görə də onun iqtisadi suverenliyi ciddi şəkildə məhdudlaşardı. Azərbaycan isə bu riskdən uzaq durmağı bacardı, çünki ölkədə iqtisadi azadlıq nəzarətsizlik deyil, qanun və institusional qaydalar əsasında formalaşan məsuliyyətli azadlıq prinsipi ilə həyata keçirilməyə başlamışdı. Burada xüsusilə qeyd etmək istərdim ki, Cənab Prezident İlham Əliyevin rəhbərliyi altında iqtisadi azadlıqlar anlayışı yeni məzmun aldı. Heydər Əliyev dövlətin bünövrəsini qoymuşdursa da, Cənab Prezident İlham Əliyev isə bu bünövrəni modern idarə etmə və strateji çevrişliklə inkişaf etdirdi. Prezidentin enerji siyasəti artıq yalnız neft gəlirləri üzərində qurulmur. O, Azərbaycan 2030 strategiyasında iqtisadi azadlıqları davamlı inkişaf, yaşıl enerji və innovasiya iqtisadiyyatı ilə birləşdirdi. Cənub qaz dəhlizi, Bakı, Tiflis, Ceyhan, eyni zamanda Zəngilan, Kəlbəcərdə bərpa olunan enerjilər, dövlət net fondunun fəaliyyəti burada deyil, üstünə dayanmaq istəmirəm. Bu kimi məsələlər xalqın gələcəyinə yönəlmiş addımlar idi. Cənab İlham Əliyevin yeni iqtisadi yanaşması ilə iqtisadi azadlıq konsepsiyası dövlət idarəçiliyinin mərkəzi elementinə çevrildi
Və bu yanaşmada dövlət yalnız nəzarətçi funksiyasını icra etməklə kifayətlənmir, əksinə tənzimləyici və təşviq edici rol oynayaraq iqtisadi fəaliyyətin səmərəli və dayanıqlı şəkildə inkişafını təmin edir. Bu model həmçinin klassik sərbəst bazar anlayışından fərqlənərək iqtisadi azadlıqların, milli maraqlar və strateji hədəflər üzərində qurur. Azərbaycanın enerji sektoru, neft, qaz, alternativ enerji yalnız ixrac potensialı kimi yox, həm də geoiqtisadi müstəqilliyin nüvəsini təşkil edir desək, yanılmarıq. Enerji resurslarının sərbəst idarə etmək, gəlirləri müstəqil bölüşdürmək, tərəfdaş seçmək, bunların hamısı iqtisadi azadlığın ifadələridir. Resurslardan düzgün istifadə, bərpa olunan enerjiyə keçid, enerji səmərəliliyinin artırılması, bütün bunlar iqtisadi azadlığın etik ölçüləridir. Bu baxımdan ekoloji azadlıq da iqtisadi azadlığın təbii davamıdır. Azərbaycanın yaşıl enerji siyasəti, külək, günəş, hidropotensialı iqtisadi azadlıqları gələcəyə yönəldən strateji düşüncənin nəticəsidir. Konstitusiya isə iqtisadi azadlığın canlı çərçivəsini müəyyən edən fenomendir. Müstəqillik dövrünün ən əhəmiyyətli nailiyyəti iqtisadi azadlığın konstitusiyanın ruhuna çevrilməsidir. Sonda qeyd etmək istəyirəm ki, Azərbaycanın suverenliyi yalnız sərhədlərin qorunması ilə məhdudlaşmır. Onun əsas dayağı daxildə azad iqtisadi mühitin formalaşmasıdır. Azad sahibkar, azad bazar, azad investor müstəqil dövlətin fundamental elementləridir. Konstitusiyamız bu azadlıqları təmin edir. Ümumilli lider Heydər Əliyev onları incəliklə qurdu. Cənab İlham Əliyev isə intellektual, ekoloji və qlobal səviyyəyə yüksəltdi. Bugün bizə düşən vəzifə isə iqtisadi azadlıqları, müstəqilliyi yalnız qanunlarla deyil, institusional davranışlarda, idarə etmə mədəniyyətində, ekoloji məsuliyyətlər reallaşdırmaqdır. Çünki suveren dövlət o dövlətdir ki, onun iqtisadiyyatı azad, azadlığı isə məsuliyyətli olur. Konferansın işinə uğurlar arzulayıram. Diqqətlə qulaq asdığınıza görə də xüsusi təşəkkür edirəm.